Səhər saatlarında Abşeron rayonu Məmmətli kəndi 104 ünvanında yerləşən 6 mərtəbəli yaşayış binasında güclü yanğın baş verib. Yanğın yaşayış binasının 1-ci mərtəbəsindəki ambarda qeydə alınıb. Əraziyə 25 xüsusi texnika və 130-dan çox canlı qüvvə cəlb olunub. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birgə yanğının miqyasının müəyyənləşdirilməsi, eyni zamanda dəyən ziyanın müəyyənləşdirilməsi istiqamətində işlərini davam etdirirlər. Nə qədər ziyan dəyib? Başda yoxdur, arca bir 30 mu? Ev tamamilə yanıb, yoxsa necə? Elə bir yanan yerlər də var, yanmayan yerlər də, hamısı su içində də, su. Su, harca bir 20 santı su. Nə olacaq, nətər olacaq, heç kəs, yəni, qalıb çöldə də, hamımız qalmışıq çöldə. Sizin ev nəçənci mərtəbədə idi? 7-ci mərtəbədə bizdə də. Su basıb, bütün divarlar qapqara, patolog yox. Yəni, ələ gələsi bir şey yox. Pol hamısı yaman. Pol bütün suyun içində, o poldan nə pol olacaq heç? Yatacaqlar sızanıb, aboylar tökülüb yerə, pataloqlar sallanıb. Yəni, yararsız vəziyyətdir də, yəni, acınacaqlı vəziyyətdir. Yəni, qalmış özümüzə hamarda, yəni, bilmirik, harada qalaq, harada yataq. Yanğın baş verən binada olan mənsillərdən birindəyik. Gördüyünüz kimi, evin bütün əşyaları ya tamamilə yanıb, ya da gördüyünüz bu vəziyyətdədir, yəni su içərisindədir. Burada mənim həm xalam qızı, həm də bacanağımın evidir. Saat 11-ə işləyərdir, mənə zəng elədilər, mən evdə idim. Dedilər, yanğın var. Bari 7-ci, 6-cı mərtəbədə bunlar yaşayır. Mən evdə idim, tez gəldim, gördüm, üstdən alışıb. Yanır, artıca bir yarım saatdan sonra verdi, aşağıda padval başladı yanmağa. Yanğın ümumiyyətlə, ambardan başlayıb, yuxarı qalxıb, yoxsa? Yox, birinci mən gələndə yuxardaydı. Yuxardan başlamışdı, şiferdən. Ambara şaxtayla dedilər, vurub. Artıca bir yarım saatdan sonra gördü ki, aşağıda yanğın başlayıb, ambarda. Cəmat qışqırdı ki, ambarın yiyəsi sadı ki, orada ambara baxan. Şifəs belə, orada da başlayıb alışmağa. Orada dedilər, şaxtayla gəl. Nə qədər təxmini ziyan deyib? Otaqda hamısına ziyan deyib. Hamısına, yerinə, patologuna, böyrünə, aboyuna, hamısına ziyan deyib. Burada ziyanlıq. Buradan sınıb, özünüz bir yax çəkdiniz, oradan sınıb. Oraya heç beton axıra kimi tökülməyib evin üstünə. Yarımçıq qalıb. O aradan da vurub bütün suyu, hamısı evi yamancan qoyub.